Salam, bugün sizlerle birleştim. Minecraft oyunu ilə sizlərlə birlikdə bitirəcəyik. Mən bu Minecraft'ı 300 günə yaxındır ki, 300 Minecraft gününə baxaraq 300 gündür yaxındır oynayıram. Bu 300 gündə mən böyük bir şəhər qurmuşam. Bugün sizlərlə birlikdə bu şəhəri gəzəcəyik. Bu şəhər haqqında ideyalarınızı, fikirlərinizi, necə olduğunu yorumlara yaza bilərsiniz. Mən sizə əgər ki kamera dəyişdirmək yolunu bilmək istəyirsinizsə yorumlara yaza bilərsiniz. Kim bilmirsə yorumlara yazsın, mən onu başqa bir videoda izah edəcəm. Mən kamera dəyişdirmənin hərfini qoymuşam. Oradan edirdim bütün hər şeyi. Əvvəldə sizə şəhəri qısa bir özətini vereyim. Burası mənim ölkəmin şəhər bölgəsidir. Buradan başlayaraq şəhər bölgəsinə çıxır binalar tərəfinə. Burası bizim məktəbimizdir. Burada köylü ev, balaca evlərdir. Mənim ən birinci evim bu olmuşdu. Bu evdə başlamışdım hər şeyə. İndi isə görün mənim nə qədər böyük şəhərim var. Bu mənim ən birinci evim olmuşdu. Özüm tikmişdim bu evi. Bütün hər şey bu evdə başlamışdı. İndi isə mənim yaşadığım evi sizə göstərəcəm Minecraft'da. İndi isə mən özümə belə bir ev tikmişəm. İçi çox böyükdür buranın. Burası evin həyatdır. Burayı düzəltmişdim ki, yağış falan içəri girməsin, həm səliqəli göstərsin deyə. Burada mənim evim biraz böyükdür. Hər şey, özüm evin içini düzəltmişəm, heç bir şeye baxmamışdım. Sadəcə bunu düzəltmək üçün baxmışdım YouTube'da. Bura evimin ikinci qatıdır. Bunlar qardırop kimi düzəltmişəm. Nəsə filan əşyalar qoymaq üçün. Burada evin süslərini belə düzəltmişəm. Burada çalışma kimi bir şey düzəltmişəm. Televizyon kimi bunları qoymuşam. Digər otaq da bunun kimidir. Bunun kimi də bu otaq boşdur. Özüm üçün işlədirəm. Burada balkon var. Balkondan çölə baxmaq olur. Mənim evim 3 qatlıdır. Alt qatını qazmışdım və 3 qatlı eləmişdim. Buradakı alt qatda mənim şəhərimin planını çəkmişəm. Amma bunu yeniləməmişəm, yeniləyəcəm. Məsələn, burada ev tikilir, bu tərəfdən genişlənib. Mənim qaldığım yer buradır. Buralar bütün genişlənib. Yuxarı düzəlişdə isə buraları bütün doldurmuşam. Hər yer böyükdür. Burada mən havuz falan tikəcəm evin altından. Onu tikdiyim bölümü sizlərə atacağım. Bütün videolar 300 gündən bəlkə də artıq ola bilər ki, mən bu Minecraft oynayıram. Minecraft'da özüm üçün böyük binalar tikmişəm. Mənim ən birinci binam bura olmuşdu. Öz evimi də buranı eləmişdim. Bina tikdikdən sonra. Burayı özüm düzəltmişdim. 2 yataq otaqsı bir idi. İndi isə bütün binalarda bir ev kimi düzəltmişəm. Bu bina o birisi binadan biraz böyükdür. Burada isə ikinci qatdan düzəltmişdim. Burası yataq odası. Burası mətbəxdir. Burada isə böyük salon. Bəzi
Bəzi binalar vardır ki, məsələn bunlar kimi. Bunları YouTube'dan baxıb düzəltmişdim. Çox böyük binalardır. Mənim üçün qəşəngdir. Məsələn, bunların bir qatını sizə göstəreyim. Burada otel kimi, balaca bir oteldir. Bura teras kimi, Türkçədə teras kimi yerdir. O bu tərəfdə eynidir, amma bəzəklidir. Buranın qabağını mən düzəltmişdim, park yeri kimi. Burası sadə bir yer kimi düzəltmişim. İçini doldurmamışam, onu dolduracağım. Buraya özüm üçün belə yer idi. Buranın superdir. Bir tərəf teras, bir tərəf isə teras sözünün özünün tərcüməsi yolundan çıxır. Məsələn, birinci qatda bu tərəfdə yataq odası kimi olur. Hər şey burada olur. Digər tərəfdə isə samalara baxmaq üçün yerdir. Buradan girib baxa bilir, buradan dincəlmək yeri kimi istifadə etmək olar. Bu binanı tam hələ tamamlamamışam. Əsas yer bizim məktəbimiz. Bu məktəb çox böyükdür. Girişini belə etmişəm. Burada cizgilər çəkmişəm. Şagirdlərin cərgə durma yerləri. Buradan girdikdə 3 dənə sinif bizi qarşılayır. Burası bizim kantinimizdir. Uşaqlar gəlib kantindən yemək ala bilər. 3 sinifdən ibarətdir. Üst qatda da siniflər var. Buranın içine de köylülərlə dolduracağım. Bura bizim İngiliz dil otağımız kimi bəzi balacadır digər otaqlara nisbətən. Burada tək fənlər İngiliz dilin falan keçə bilir. Burası isə müəllim otaqlarıdır. Uşaqlar burada dərs keçirlər. Gəl bu 3 otaq dərs keçmək üçündür. Tam böyük dövsüməyim. İndi gəlin çıxaq. Buradan parkı sizə göstərim. Məktəb düzəltmək üçün çox vaxtım gedib. Hər qat ayrı-ayrı düzəltmişdim. Bura bizim parkımızdır. Burada 2 dənə villa var, böyük. Onların arxasında boş yer qalmışdı. Mən də buraya park düzəltmişdim. Böyle yarpaqlarla dolu, gözəl bir yer. Burada zibil falan atmaq üçündür. Burada zibillərimizi ata bilərik. Güllər döşənmiş, istirahət etmək üçün gözəl bir yerdir bura. Tətil üçün gözəl bir yerdir. Bura bizim köylülər üçün evlər düzəltmişdim. Evlərin hər qarşısına da belə bəzəkli qapılar düzəltmişdim ki, gözəl dursun. Burası isə köylülər üçün parkıdır. Burada istirahət etmək üçün yerlər düzəltmişəm. Hər kəs gəlib burada istirahət edirdi. Özləri üçün piknik edirdilər. Böyük bir yer ayırmışdım onlar üçün. Burada hər bir fərqli binalar var. Buraya yenə gələcəm. İstəyirsiniz şəhərdəki evləri yenə göstərəcəm. Birinci biz akşam olduğu için gedib evimizdə yatırıq. Sonra isə burada olan ən böyük evi sizə göstərəcəm. Burada ən böyük evi şəhərə yaxındır. Bu ev. Bu evi girdikdə
Böyle getişe burada bizim için güzel bir yer verilir. Burada bizim için güzel yerimizdir. Burada müxtəlif falan yerləri düzəltmişdim. Şənliklər falan keçirməyə. Burada isə evin için tam hazırlamamışam. Amma hazırlanacaq evlərin içi. Burada mən ilk deneyimin olaraq yataq çəkməyə çalışmışdım. Sizcə necə olub bu yataq? Heç özüm bəyənmirəm. İndi isə gəlin sizə burada otoparklar üçün yer düzəltmişdim. Bura mənim böyük arzum həkim olmaqdır. Onun üçün də mən öz şəhərimə xəstəxana tikmişəm. Amma bura balacadır. Üst qatdasını tikirəm. Yarımçıq qalıb bəlkə onu tamamlayacağam. Burada əməliyyat otağı, buraya əməliyyat otağı kimi düzəltmişəm. Burada da əməliyyat olmaq üçündür. Bura isə həkimlər otağıdır. Bura mənim otağım kimi düzəltmişəm. 4 otaq həkimlər otağıdır. Burada isə xəstələr üçün yerlərdir. Əməliyyat olduqdan sonra burada gəlib yatırlar. Burada isə özləri üçün otururlar. İndi mən bura balaca olduğundan bundan böyük bir yer tikirəm. Buranı tikirdim. Buranın qaranlıq olduğundan həşəratlar girir. Burada bura böyükdür. Burada məsələn çox böyük bir yerlər düzəldirəm. Buranın bitişini sizə göstərəcəm. 3 qatlı olacaq bura. Evet, bura tikilməkdədir. İşıqlar çəkilir, üstündən bir qat yenə vurulacaq buranın. Qranasa ondan sonra qrana başqa bir xəstəxana maşınları üçün başqa bir yer düzəldəcəm. Başqa bir yer düzəldəcəm. Burada bizim ən birinci tikdiyim villalardır. Bu villalarda bu mənim ən birinci tikdiyim villadır. İlk villa. Bu evlerin falan içinde hiçbir şey yoktu. Bunların hərəsinin öz bir həyəti var. Özünün bir həyəti var. O həyəti buradan girmək olur. Digər evin də bu həyəti bağlıdır. Bunları ikiz villa kimi düzəltmişəm. İkisi də bir-birinə bağlıdır, amma ayrı-ayrı evlərdir. Bura onun yeri kimi, ağac falan kimi üçündür. Burada mən ağaçları tikmişəm. Digər 2 qatlı villamızda o birisi villanın sonra tikilmişdim. Bunun ikinci qatı buradan çıxılır. Bura çox böyük bir yerdir. Belə gözəl şəhərimizdir. Bu ev isə yeni tikmişəm. Hər bir evin həyətini düzəltmişdim. Bu evin içini doldurmuşam bugün. Hər bir otağı fərqli. Hər bir evin qarşısına görə bilərsiniz beləcə bu otaqlar. Bugün mən ayaq yolu kimi düzəldirəm həmişə. Evin içini düzəltmirəm. Bəzi olur ki, evin içini düzəldirəm. Bəzilərini isə evin içini düzəltmirəm. Mənim indi yaşadığım evin alt qatındaydı ayaq yolusu. Burayı da düzəltmişəm. Burada isə boş yer var. Mən bu boş yerdə ağac falan əkəcəm iki tərəfdən də. Burada da boş yer var. Buralardan falan ağac əkəcəm ya daşlar da düzəldəcəm. Anasını bələnləməmişəm. Burada isə sadə ev. 2 evdə amma yarıya bölünür. Bura birinci evin həyətdir.
Bura bir otaqdır. Kimsiz kirayı kim düzəltmişdi? Buradan bir otaq kimi düzəltmişəm, amma digər buradan bir otaq kimi ya ambar kimi falan düzəltmək üçün, ya da eləmək üçün öz fikirlərimi seçmişdim. Bunlar bu evin yarısını da düzəltmişdim, amma bunlardan tam fərqli. Məsələn, qıraqlarını şey eləmişdim, burada çalışma otağı kimi düzəltmək fikrindəyim, iki tərəfi də. Bura balaca bir evimizdir. Bax, balaca. Qapıları özüm qoymuşam, necə durur deyə. Bunu özüm düzəltmişdim, maşın kimi. Qəribədir. Buradan yeni bir ev tikəcəm. Bu tərəfdən böyük bir hava limanı düzəltmək fikrindəyəm. Belə hasar vurub hava limanı çəkəcəm, bu tərəfi genişləndirib. Buradan isə düz bu tərəfə evlər gedəcək, bütün beləsiz evlərdən, balacalardan yox, böyük evlər tikəcəm. Bu dağın başında isə gözlətdirmə yeri kimi bir yer düzəltmişəm, balaca bir dənə evdir. Buradan istirahət üçün gəlib istirahət edirlər. Ambar kimi şəhərin mənzərəsinə baxırlar. Buradan məsələn şəhərin mənzərəsinə baxmaq olur. Şəhərimiz çox böyükdür. Ən az bir dediyim kimi 300 günə yaxın olmuşdu, bəlkə də ondan da çox. Bura şəhərin düz mərkəzidir. Mərkəzinə hər yeri getmək olur. Və son parkı axşam göstərmək üçün tam görünməmişdi. Buradan isə 3 dənə ev yanaşı eyni evdir. Tikmişdim. Burada insanlar piknik eləmək üçün, məsələn, domino oynamaq üçün, keyf eləmək üçün gəlirlər. Buradan çay kənarına gedib oturmaq olar. Oradan dənizin axışını düzəltmişdi. Baxmaq üçün, amma hələ də yenə düzəltməyə davam edirəm. Burada məsələn dənizin axışını görmək olar. Şəhərdə kimi düzəltmişəm. İnsanlar gəlib burada piknik eləyə bilər. Deməli, bizim bu şəhərimiz bu qədər idi. Buralardan falan bütün parklar düzəldəcəm. Şəhər daha da böyüdəcəm. Əgər ki, gəlin bölümdə hər yeri tam görmək istəyirsən, məsələn, bu xəstəxanayı düzəldib, tam sen falan düzəltməmi istəyirsinizsə, yorumlara yaza bilərsiniz. Yazın ki, məsələn, xəstəxanayı görmək istəyirik, ya binaların içini tam görmək istəyirik. Onları yazın, mən sizin edərsiniz, onu edəcəm. Oradan bu başa kimi başqa bir şəhər, o başdan sonra başqa bir şəhər tikəcəm. Burası başqa bir şəhərdir. Adını siz də qoymaq istəyirəm. Ad fikriniz olsa, şəhər adı fikriniz olsa yorumlara yaza bilərsiniz. Bizim videomuz bu qədər idi. Like atıb abunə olmağı unutmayın. Bəyəndinizsə yorumları bəyəndik yaza bilərsiniz. Hamınız üçün təşəkkürlər.